ABŞ və Qərb daim riyakarlığın və ikiyüzlülüyün qalası olubdu. Bütün uzun əsrlər boyu dünya siyasi və hərb tarixində ABŞ-ın rəhbərliyi altında Qərb imperializminin haqsız siyasi istismarının səbəb olduğu faciələri müşahidə etmişik və Qərb imperializminin təhlükəli nəticələri Yaxın Şərqdə və bütövlükdə Qərbə yaxın olmayan coğrafi məkanlarda böyük talelərin dağıdılmağına, insan fəlakətlərinə səbəb olubdur. ABŞ-ın Əfqanıstanda həyata keçirdiyi siyasi xətt və eyni zamanda bu xətt fonunda milyonlarla Əfqanın düçar olduğu ağır vəziyyət sonrakı illərdə Yaxın Şərqin digər ölkələrində davam etdirildi. İraqa güya demokratiya və azadlıq gətirəcəyini vəd edən Amerika Birləşmiş Ştatları və onun rəhbərliyindəki kollektiv Qərb daha sonra bu bölgələrdə böyük insan qətliamlarının davamlı xarakter almağına səbəb oldu. Qərb dünyası hər zaman öz maraq və mənafelərinə görə müxtəlif prosesləri nəzərdən keçirib, müxtəlif hadisələrə şərh verib və hər zaman ikili standartlar burada özünü göstərib. Azərbaycan Birləşmiş Millətlər Təşkilatının 51-ci maddəsini əsas gətirərək özünü müdafiə hüququndan istifadə edərək terrorçuları və Azərbaycanın ərazi bütövlüyünə, eləcə də suverenliyinə qarşı fəaliyyət göstərən xunta rəhbərliyini məhv edərkən burada qərəzli münasibət sərgilənirdi. Lakin Ukraynanın və İsrailin özünü müdafiə hüququnun olması dəfələrlə hazırki münasibətlər sistemində qeyd olunur. Bunun özü də əlbəttə ki, riyakarlığın bariz nümunəsidir.